Hər vaxtınız xeyir, Pərvizə görənin ikinci bölümü ilə qarşınızdayıq. Ümid edirəm ki, yaxşı həftə sonu keçirirsiniz. Biz də bir saat ərzində çalışacağıq ki, sizin həftə sonunuza maraq qataq. Bugünkü qonağım bəzilərinə görə çox soyuq, bəzilərinə görə çox istiqanlı, amma ümumilikdə götürəndə Azərbaycan səhnəsində fərqli bir obraz olan Nigar Camaldır. Xoş gəlmişsiniz Nigar xanım. Siz 2011-ci il Eurovision qalibisiniz. Düzdür, bizdə Avroviziya deyirlər. Nədənsə bilmirəm, Murad Arif belə bir icad irəli sürüb ki, buna Avroviziya demək lazımdır. Xoşunuz gəlir Avroviziya sözündən? Yox, Eurovision. Məncə, çünki bütün dünya Eurovision deyir. Avroviziya deyəndə belə qalıram biraz. Yox, məncə Eurovision daha düz olardı. Mən belə düşünürəm. Xoş gəlmişsiniz. Biz 6 ildən sonra müsahibə edirik. Baxmayaraq ki, illərdir bir yerdə çalışırıq, amma 6 ildən sonra sizinlə bir müsahibə gerçəkləşdiririk. Düz biraz tərəddüd elədim ki, görəsən Nigar Camalı çağırın. Çünki adətən o söhbətlərdən qaçır, danışmaq istəmir. Amma ümid edirəm ki, bugün hər şey yax kimi gedəcək hər şey. Çalışarım. Ya necə keçirdiniz? Ümumiyyətlə, yeni sezona necə hazırlaşırsınız və yaxud da hazırlaşmışsınız? Ümumiyyətlə, yay mühtəşəm keçdi. Deyə bilərəm ki, yenilikdən bizdə Dream Festivalı olub, Dreamfest olub, orada yəni aparıcı kimi Eldarla olmuşduq. Hə, mühtəşəm keçdi, yəni unudulmaz. Dreamfest bitəndən sonra biraz depressiyaya kimi belə düşmüşdük, çünki o qədər maraqlı bir həyat var idi orada. Və istər-istəməz, yəni bizim günümüz başlayırdı saat 3-dən gündüz və saat 5-in yarısında səhər bitirdi də çəkilişlərimiz falan. Çünki konsertdən sonra da TV üçün çəkilişlər var idi. Yəni, çox maraqlı keçmişdi o 6 gün. Yəni, ən unudulmaz günlərdən biri oldu bizim üçün. Mən düşünürdüm ki, yorlarsınız filan, çünki siz adətən belə deyim də həvəsli olmursunuz bəzi məqamlarda, amma Dreamfestdə çox həvəslə hazırlaşırdınız. Əsas show business orada da əslində deyə bilərəm və ən maraqlı, yüksək səviyyədə mən düşünürəm çox önəmlidir belə bir festivallar Bakıda keçirilsin. Bəs bizi yeni sezonda nələr gözləyir? Yeni işlər, yeni planlarınız varsa? O, yeni işlər axır ki, yeni mahnı hazırlayırıq indi və təzə başlamışıq və inşallah əgər alınsa, uşu noyabr ayında hazır olacaq. Hə, artıq başlamışsınız, mən xəbərim yoxdur. Hə, artıq başlamışıq, dünəndən başlamışıq əslində. Hə, çünki işlərimiz də var idi, işləri də bitirdim. Həm də qızım universitetə qəbul olundu, ondan sonra. Hə, təbrik edirəm bu arada. Bəli, qızım. Hə, ona görə də yəni biraz başım qarışıq idi. Və indi bu yavaş-yavaş başlayırıq işləməyə. Ucundan qulağına demək olar, nə mahnısı da yeni layihə, nə ilə bağlı, kim yazıb? Məncə məncə yox, elə verməyək hələ ki, hələ tezdir. Yaxşı. Mən sizə qatılıram bu dəfə. Çünki hələ mahnının aranjumanı hazırlanır, sonra klipi çəkməli falan, yəni iş böyük olacaq. Altın kələbək qazanmamaq sizin üçün nə idi? Ümumiyyətlə, əvvəldən bilirdin ki, mən qazanmayacağım. Ona görə də yəni, sadəcə yəni, sima kimi falan bizə dedilər, biz bilirdik unsuzda kim alacaq. Yəni, bu bizim üçün təzə bir xəbər deyildi. Qalqa sizi Röya Ayxanla barışdınız, ondan sonraki proses filan necə irəlilədi? Sonra siz jüri oldunuz bir universitetdə və orada çox gözəl, belə deyim də, rəngarəng görüntülər ortaya çıxmışdı, sosial mediyaya yansıyan, istər sizin paylaşımlarınızdan, istər Röya Ayxanın paylaşımlarından. Bu barədə fikirlərinizi almaq istəyərdim.
Əslində düşünməzdim, bilmirdim ki, yəni belə maraqlı alına bilər, amma maraqlı alındı. Mənə də çox xoş idi. Yəni illər sonra belə bir maraqlı görüş də oldu. Biri var, cəmaət görsün deyə barışmaq deyirlər də. Belə deyim, göstəriş üçün barışmaq. Bu göstəriş üçün barışmaq idi, yoxsa? Mənim niyyətim belə şey yoxdur. Yəni göstəriş üçün nəsə barışmaq. Ya barışıram, ya barışmıram. Ya istəyirəm, insanla danışıram, istəməsəm, yəni mənim maraqlı deyil ki, necə, yəni məsələn, yenə deyirəm, yəni həyatımı mən öz istədiyim kimi yaşayıram və mən, əgər mən düşünürəm ki, bu düzdürsə, mən belə eləyəcəyim. Düşünürəm, düz deyil, eləməyəcəyim. Yəni münasibətlər istidir də, onu demək istəyirəm. Münasibətlər yaxşıdır əslində, yəni deyəm ki, biz tez-tez görüşürük, haradasa rastlaşırıq, yox. Amma yəni belə də salam sağolumuz var. Mənim ad günümdə də anaraqa kişiyirlə biraz elə bir münasibətlər qızışmağa başladı. Bütün həyat boyu qalmayacaq belə küskün, yəncəyən, həm də yəni vaxt keçir, hər şey keçir, həyat dəyişir. Və yəni belə də və normal. Elə bir adam var ki, onu bağışlamazsınız heç vaxt show biznesdə. Var ki, yox. Elnur Həsənovla münasibətlər deyəcəm. Mən heç bu insanla bağlı heç danışmaq da istəmirəm. Çünki mənim çoxu show biznes adamı deyil ki. Sadəcə... Bəs nə adam axı show biznesdə, belə deyim də, rəngarəng fiqurlardan biridir. Yəni öz işləri ilə plana, ön plana çıxanlardan biridir daha çox. Nə müğənnidir, nə rəqqasədir də. Yəni mən show biznes tutanda yəni onlardan danışıram. Sənin üçün yalnız müğənni və rəqqasədir show biznes adamıdır. Nigar xan, qızlarınız çox gözəldir, həqiqətən. Bunu hər hansı bir tərif kimi demirəm, reallıqdır bu. Hı-hı. Yəni, onların görüntülərini görənlər də baxmayaraq ki, məsəl üçün, Jasmin daha sakitdir bu baxımdan. Hı-hı. Yəni, siz video filan çəkəndə reaksiya vermir, amma sayıda, belə deyim də, daha çox reaksiya verəndə istəmir hətta ki, siz onu çəkəsiz, eləyəsiz. Bəs bu uşaqlar Londonda böyüyüb. Amma mən baxıram ki, yəni, Londonda böyüməklərinə baxmayaraq, sanki yəni, Azərbaycanlı ruhunu içlərində daşıyırlar. Əlbəttə ki, yəni, necə deyilər, genetiki faktordur. İstir istəməz, yəni hansı ölkədə böyürsə uşaq, yəni o qanında varsa, yəni o var. Çünki mən belə uşaqları tanıyıram ki, Bakıda heç olmayıblar, amma yarı Azərbaycanlıdırlar. Gələ bir Azərbaycanda böyüyüblər. Yəni o uşaq qanla əlaqəlidir və deyə bilərəm ki, məsələn, mənim qızlarım siz unutmayın ki, Bakıya tez-tez gəlirlər. Yəni bütün bayramlarda Bakıda olurlar. Sonra çox yaxındılar nənəyə, babaya çox yaxındılar. Ümumiyyətlə mənim qohumlara çox yaxındılar və biz yəni bizim üçün də çox əhəmiylidir də. Ümumiyyətlə bizim ailədə biz belə bir sıx münasibətlər. Amma mən görürəm siz hət bayramlarda bir yerdə olursunuz. Belə bütün bayramlarda birlikdə olurlar. Evdə tək film olur orada. 18-20 nəfər belə. Hə, belə bizdə olur. Ümumiyyətlə bizdə adət var idi. Yəni hər il qışda biz rayona gedirdik, bərabər bütün ailəni birlikdə oğumları yığışırdıq, gedirdik, haradasa yeni il keçirdirdik. Amma son illər, məsələn, papam ki, istəmir çiyərə getməyə, biz hamımız yəni, bağda yığışırıq və bizdə orada home alone kimi, yəni, belə də bir abu hava yaranır. Bəs bu illərdən qalan ənənədir, yəni sizin uşağınızdan bu davam edir, yoxsa sonradan özünüzü yaratmışsınız? Yəni bu, məsəl üçün, əmmi uşaqları, dayı uşaqları filan böyüdülər, belə bir dedilər ki, gəlin belə bir şeyliyə, həmişə bir yerdə keçirək. Yox, qabaq belə biz bir Sovetskidə birazdə, hə, bir həyətdə yaşayırdıq və yeni ildə həmişə düşürdük aşağı, birlikdə belə qarşılayırdıq. Amma və illər keçdikcə, yəni hamımız yeni başlamışıq yığışmağa belə. Darıxdım vətənim üçün, Bakım üçün, şəhərim üçün, oradakı dostlarım üçün, atam üçün, anam üçün, oradakı dostlarım üçün, qarım üçün, yamanım üçün. Uşaqlarınızın gələcəyini necə görürsünüz bəs? Bu yöndə davam etmək istəyirsiniz? Məsəl üçün, siz necə sıx bir-birinizə birləşmişsinizsə, onlar da elə olmalı bəli, istəyirsiniz? Bəli, mənim üçün bu çox önəmlidir və biz çalışırıq uşaqlarımızı belə böyüdək, belə bir... Havada böyüdəsiniz. Hə, boxa böyüdək ki, bir-birinə yaxın olsun. Yəni, özləri qabul edirsək, yəni my cousin nəsə belə bir şey. Yəni, elə bir bacısıdır, qardaşı çox yaxındırlar da bir-birinə. Və bu bir, ikincisi bizim ümumiyyətlə gələcəklə bağlı təhsil çox önəmlidir. Birinci yerdədir bizim üçün əlbəttə ki. Və indi, məsələn, Jasmin universitetdədir qabul olunub. Hansı sahəsini oxuyur Jasmin hazırda? İqtisadiyyat, amma finansa keçmək istəyir. Bəs
sayıda? Sadə hələ ki götürüb, ujə napravleniyə götürüb, onda deməli psixologiya və kriminologiya. Kriminologiya olan sevgisi sizdən qaynaqlanır bəncə. Doğrudan necə, mən maraqlıdır məsəl üçün, oturub necə saatlərlə kriminal, belə deyim də, sənəddə filmlərə filan baxa bilirsiniz? Necə baxa bilirəm? Çox rahat. Niyə? Çünki biz o zamanlar Rus kanalında, Rusiya kanalında hər axşam ya həftədə bir neçə dəfə bir proqram var idi. Televizordakı o zamanlar heç bir şey yox idi baxmağa, 90-cı illərdən gedir də, söhbə 95-ci, 90-cı. Nə var idi ki, belə biri, indi maraqlı 1000 dənə kanal var, sən girib baxa bilərsin də, o zamanlar belə şey yox idi. Və hamı uşaqlar oturub gözləyirdi o kriminal proqramı, çıxanda TV-yə oturub baxırdı. Kənardan baxsan, mənim məsələn heç ağlıma gəlməz ki, Nigar Cəmal oturur kriminal verilişlərə baxır. Biri var baxır, biri var oturub deyirəm ki, qanqrəb burada belə bir şey, nəsə baş verir. Bəlkə çox baxırsınız, belə hadisələr də başınıza tez-tez gəlir, maşına cumurlar, kimsə adı hesabınıza uğurluyor, TikTok. Olur da olur, yani hamı da olur. Maska şovusu zamanı jurnalist İradə İsaq demişdi ki, Nigar Cəmalın orada ekspert kimi iştirakı doğru deyil. Azərbaycan musiqisindən, dilindən və ənənələrindən uzaqdır. Maskaya nə dəhlisi var? Yəni, nə dəhlisi var? Çünki yəni, musiqi ilə bağlı orada xarici mallar da var idi. Bu bir. İkincisi, məsələn, bu məsələdə nə deyə bilərəm? Bu şoudur, yəni biz şounu yaratmalıydıq və yəni kimisə əgər xoşuna gəlmirsə, yəni çıxıb belə bir şey deyirsə, o yəni, I don't care. Tanıyırsınız ümumiyyətlə İradə İsaqı? Yox, heç. Jurnalisti amma düzgün təhlil eləməyib də. İndi mən buradan Nigar Cəmalın, belə deyim, menedjeri və yaxud da mətbuat katibi kimi danışmaq istəmirəm. Normal təhlil eləsək əgər bunu. Maska səs yəni yarışması olmayıb ki, burada kimsə səsini nümayiş etdirsin. Burada maksimum şov və orada heç münsif də yoxdur. Ki, bu adam deyir ki, onlar münsif də. Maksimum şov, sadəcə. Yəni, burada rəngənə şov yaratmaqdır və axırda qalibi seçməkdir. Burada səs üzərindən qurulan bir layihə deyil. İkincisi də ki, səs üzərindən qurulan bir layihədə belə Nigar Cəmalın jüri olması yəni çox normaldır. Çünki adam Eurovision qalibidir. Üstəgəl, əgər belə bir normativlər olsaydı və yaxud da ki, qəbul eləməsəydilər, Nigar Cəmal niyə ötən il Eurovision seçimlərində jüri idi? Yəni, bunu biraz İradə xanım düşünmədən yazıb, o da onu da olabilir. Onun vizyonuna bağlayıram. İllər öncə bir dənə müsabiqə vermişsiniz, orada demişsiniz ki, bizimkilər xoşlayırdısın ki, bu müsabiqədə siyasət rol oynayır. Yaxşı, birinci, ikinci yer siyasətdən asılıdır, bəs onluğa düşmək, o da siyasət deyil axı. İki həftə müsabiqə keçirilən yerdə qalırlar, jurnalistlərlə mehriban olsunlar. Bunu Diana Hacıyeva barəsində demişsiniz. Kim nə deyir desin, amma sadəcə deyə bilərəm ki, Eurovision da ümumiyyətlə, yəni Diananın xətrini çox istəyirəm, biz çox gözəl bir münasibətlərimiz var bizdə. Sadəcə deyə bilərəm ki, yəni hər il bookmakerlər, özünüz görürsünüz də, yəni bookmakerlər əslində həmişə düz deyirlər də, kim qalib gələcək falan da. Yəni hər şey belə bir necə deyirlər ki, yəni siyasət olsaydı, yəni bookmakerlər necə oturub görürdü? Nə bilməm, heç nə deyə bilmərəm buna barədə. Bəs bu ilki Eurovision təmsilçi bizi necə görürsünüz? Mən deyə bilərəm, sadəcə deyə bilərəm ki, yəni siyasətlə, siyasətə bağlı ilə bunu, onu, nə bilmək, sadəcə bir şey deyə bilərəm ki, yəni Eurovision-da udmaq üçün, yəni sən maraqlı bir personaj olmalısan da, maraqlı personaj. Günü-gündən ildən ilə daha çətinləşir. Daha çətinləşir, çünki... Səbəb nədir sizcə çətinləşməyin? Səbəb nədir, mən deyə bilərəm də, qabaq belə bir texnika yox idi. Sadəcə çıxıb mahnını oxuyurdun, səsinə baxırdılar, məsələn, kimsə bundan haradasa 20 il öncə necə indiki gənclər rəqs edir, o zamanın rəqsləri də fərqli idi. Hər şey fərqli idi, səhnə quruluşu fərqli idi, rəqslər fərqli idi, musiqin stilləri fərqli idi, hər şey. Ona görə də indiki zamanda daha çətindir, çünki bu səs yarışması deyil, bu musiqi yarışmasıdır. Maraqlı bir mahnı olmalıdır, yadda qalan bir mahnı olmalıdır. Sonra deməli, özün bilirsiniz necə ola bilər, super səsin ola bilər, qəşən qız ola bilərsən, mühtəşəm ola bilərsən, amma o energetika olmayanda olmur da. Yəni, insanın öz energetikası olmalıdır, haradasa bəxti də gətirməlidir. Yəni, hər şeydən, çox bir şeydən asılıdır. Məsələn, bu ildə maraqlı mahnılar çoxdur. Gələn il bəlkə də maraqlı
mahnılar az olur. Yəni çox bir şeydən asılıdır. Amma konkret deyək ki, ay nə bilmə siyasət, ay nə bilmə oyuna bu nə bu şeydir. Bəs zövqlərin dəyişməsi, biraz elə bir daha freak mahnılar daha ön plana çıxır. Bütün dünyada indi freak mahnılar trenddədir. Əslində baxsaq doğrudan da, yəni qabaq necə mahnılar qulağı sırdılar, mahnılar yazırdılar. Whitney Houston'ın balladalar daha üstünlük idi, insanlar daha necə də keyfiyyətli mahnılara üstün verirdilər. İndiki zamanda həmişə tık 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 bir ay, iki ay maksimum şey bitti, getdi. Bu belə. Ümumiyyətlə, dünyada hər şey indi belədir. Bəs bizim səhnəmizdə hal-hazırda gənclərdən filan Eurovision'da görmək istədiyiniz adam var ki, mənim üçün maraqlı olardı bu kimsə getsəydi. Gənclərdən. Bilirsiniz kim maraqlıdır? O qızın adı neydi, unutdum mən. Rapçiydi ya, nədi, Türkiyədə idi, nəsə belədir. Alizade. O mənə maraqlıdır ümumiyyətlə. O maraqlı personajdır. Başqa kim? Səncə Alizadəni bizimkilər göndərər Eurovision'a? Mən düşünmürəm. Bilmirlər, göndərə bilər. Əgər yaxşı mahnı, maraqlı bir nömrə olsa, niyə də yox. Bəs, amma fərqlidir. Türklərin, məsəl üçün, Edis, Aydilgə var, türk müğənni qadın. Onlar ikisi çıxışında demişdilər ki, biz Azərbaycan istəsə, biz Azərbaycanı təmsil edə bilərik Eurovision'da. Səncə, Azərbaycanlılar qala-qala türklərin Azərbaycanı Eurovision'da təmsil etməsi nə dərəcədə düzgündür? Qardaş ölkədir də, olsun da, niyə də yox. Özüncü Laurian yerinə qoymuşsunuz heç, məsəl üçün ikinci dəfə gəldi, ikinci dəfə də Eurovision qazandı. Yox, işim gücüm yoxdur. Adam niyə belə bir şey istəsin? Mən istəməzdim heç vaxt, çünki mən çox riskli. Mən əminəm ki, yəni riskli idi bu bir. İkincisi, hə, gəlib, məsələn, qalib oldu və... Yəni, nə oldu? Yəni, mən belə başa düşmüşdüm ki, təzə albom yazmışdı, mahnılar yazmışdı, yəni onun PR-ı lazım idi, promotion-ı lazım idi. Bəli, utdu, elə bir, necə deyirəm, şansı var idi Avropaya. Yəni, amma alınmadı, mən düşünürəm, heç alınmadı. Ümumiyyətlə, Avropada... Ümumiyyətlə, indi insanların nəbzini tutmaq çətin məsələdir. Çox çətin. Heç bilmirsən nə cür mahnı yazasan ki. Və yaxud heç, məsəl üçün, mənə görə indi bizim bəstəkarlar da yaxşı mahnı, yəni yüzdə, mində bir dənə yaxşı mahnı yaza bilirlər. Əvvəlki o məhsuldarlıq yoxdur deyə düşünürəm. Siz nə düşünürsünüz? İndiki zamanda, ümumiyyətlə, bizim show biznesdə mahnı tapmağa, yaxşı mahnı tapmağa çox çətin deyil. Hətta elə olur ki, müğənnilər ikisi bir mahnı tapır, onun üstündə qarışır. Onu bugün bilmişəm, ona cəbərim yox idi. Dünya dağılırdı. Dünya dağılırdı, xəbəriniz yox idi. Trump filan açıqlama vermişdi Kamala Harris'dad ki, o deyirdi, cənnətimizən vəfandı, bu deyirdi, Şəbnəmdir. Yer gəlmişkən, Şəbnəm tozu sizə deməli duet təklif eləmişdi. Nə düşünürsünüz bu barədə? Belə bir təklif gözləmirdi, həm də yəni deyə, mən bilmirəm, yəni bu insanla mən həyata tanış deyiləm, eşitmişəm ki, insan kimi pis insan deyil. Hə, amma yəni duet, biz çox fərqli müğənniyik və yəni fərqli dünyalarımız var ümumiyyətlə, mən düşünürəm ki, yox, duet alınmazdı bizdə heç vaxt, amma... Məsələn, Aygün Bəllərlə də biz fərqli bir müğənniyik, amma biraz o başqa məsələdir. Aygün başqa məsələdir, həm də Aygünün hətrini də çox istəyirdim. Allah rəhmət eləsin. Və amma burada, yəni, məncə Fəfə Şərifa ilə duet yazsa daha maraqlı olar. Aygün Bəllərlə bağlı içinizdə kəş ki dediyiniz bir məqam var ki, kəş ki bunu eləyərdim. Kəş ki, biz düşünürdük ki, ümumiyyətlə, milli mahnımızı YTT-də, milli mahnılar. Mahnılardan birini yazaq və klipi çəkdirməyi düşünürdük, amma çox təəssüf ki, alınmadım. Amma kəş ki, yəni... Kəş ki, indi sağ olardı. Kəş ki, yəni, o qədər yandırır, onun ölümü məni çox yandırır, dəhşət yandırır. Çünki hər dəfə baxanda, deyim ki, yəni, çox tez getdi, çox tez getdi. Kəşk, yəni, yenə deyirəm də.
Kəşk indi sağ olardı. Bel işlərin birində mahnını ifa edərkən ağlamağınız və o çox böyük səs-küyə səbəb oldu. Hətta bu mahnı 2019-2020-ci il ərəfəsi idi, səhv eləmirəmsə çıxanda bu duet. Amma insanların çoxunun bu sırf həmin səhnədən sonra, Aygün bəylərin ölümündən sonra bu mahnından demək olar ki, xəbərlər oldu da. Ya da yəni bu düzdür, artıq 1 milyondan çox izlənməsi var idi. İndi səhv eləmirəmsə 8 milyona çatır. 8 milyona yaxındır. 8 milyona çatır qısa zaman ərzində. Bu məqam sizi təəssüfləndirir, yoxsa? Heç düşünmürdüm bunu əslində. Yəni, yenə də deyirəm, onun ölümü məni o qədər yandırıb. Yəni, mahnı qulağı sırdılar sonradan, qulağı asmırdılar. Mənim üçün bu o qədər də önəmli deyildi. Yəni, həm də yəni, o video ilə bağlı, özünüz bilirsiniz ki, yəni, heç səhnəyə çıxmaq da istəmirdim, oxumaq da istəmirdim, heç nə istəmirdim, o qədər çətin idi mənə. Amma, yəni, dedilər ki, ya, xayiş elədilər ki, bu mahnını ifa edin. Mən səni elə sıfıram ürəkdən, səni görcək, keçir bütün dərdi. Sən mənim hər şeyimsən bu həyatda, yanımda qal nəfəsim dərdi. Onunla vidam günündə təbii ki, mən də düşündüm, hətta mən də sizinlə danışdım ki, yox da, yəni bir sənətçi nə ilə anıla bilər, onun öz sənəti ilə anıla bilər. Bu məqamda o mahnı orada oxunmalı idi deyə düşünürəm. Amma düzü mən belə bir üzüldüyünüzü filan bilirdim, amma belə bir məqamın yaşanacağını bilmirdim. Sonra bu video biraz səs-küy yaratdı, hətta bəzi adamlar inanmadılar ki, ay yox, biraz bilirsiniz də bizimkilərin fikirləri. Sizcə insanlar kədərini kiməsə sübut eləməyə məcburdular, yoxsa yox? Yoxsa boş verirsiniz belə şeylər? Yəni, əgər üzvü pis hiss edirsən ki, yəni, mən düşünürəm ki, yəni, onu saxlaya bilmirsən, ya ağladınsa, ya bu normaldır. Bu normaldır. Əgər bunu kimsə agresiv qabul edirsə, mən nə edə bilərəm, mən bunu, yəni, belə insandır da. Hər kəsin xoşuna gələ bilməz, hər kəsin, bəzi, nə bilim, insanlar fərqlidir axı. Ona görə də, yəni, xoşlarına gəlməzlər, heç-heçmədə deyilmə. Xoşbəxt qadın heç vaxt boşanmaz. Bu fikrin müəllifi sizsiz. Ümumiyyətlə, niyə qaçırsınız bu söhbətlərdən həmişə şəxsi həyatınızda? Çünki biz necə şəxsi həyatdan danışanda, yəni ya da evliliklə bağlı nəsə danışanda, belə bir söhbətdən insanlarda elə bir aqressiya yaranır. Biri var, yəni iki qrupa bölünürlər, kimsə sənlə razıdır, kimsə haradasa 90% belə də aqressiya tərəfə yönəlir. Özünə, yəni belə də agresiv qəbul edirlər, ona görə də yəni nə mənası var ki, yəni ondan bağlı danışım, yəni nəsə deyim. İnsanların şəhərlərinə görə, deməli, hərəkət edir. Çünki hə, deyəcəksən ki, xoşbəxtdən, yenə də yəni negativ gedəcək. Ağlasan desən ki, nə bir yenə negativ bir şey gələsə, ona görə də bilməsə, daha yaxşı olar. Yox, mən indi iki nigər görəndə, məsələn, 3 dəqiqə bundan öncə dediniz ki, vecimə deyil, kim nə düşünür, düşünsün. Amma bu tərəfdə də artıq yazılan şəhərləri düşünüb cavab vermirsiniz, suallardan qaçırsınız. Çünki qurdalılar da. Əsəbləri pozdular insanlar, lazımdır mənə, yox. Yox, məncə insanların şəhərlərinə görə hərəkət eləmək lazım deyil. Mən düşünürəm ki, siz insanların şəhərlərinə elə də önəm verən deyirsiniz. Sadəcə hərdən şəhərlərə əsəbləşirsiniz, hərdən olur da, hərdən boş verirsiniz. Bəs son zamanlar bir dənə trend var, hər tərəfə yayılıb, hamı müzakirə eləyir, gözlərinin rəngini dəyişənlər. Hə, son zamanlar tez-tez görürəm ki, xanımlar... Nə vaxtı dəyişdirmək istəyəcəz, göz rənginiz? Mən əminəm ki, yəni bir yarım ildən sonra, şəhərin yarısı yəqin belə dəyişəcək rəngini. Mən mi dəyişirəm? Hə, dəyişmək istəyərsiniz. Hansı, ağ ya qırmızı rəngi? Qırmızı rəngi olsun, zəhmət olmasa. Əgər ziyandırsa, həyatımda eləmərəm. Yo, ziyanlı tərəfləri qeyd edirlər ki, əslində görmə tərəfində deyil də, o rəngin dəyişdə, pigment tərəfi dualdır. Başqa... Mən daha doğallığa, yəni dual görünsədi, daha belə real görünsədi, qəşən belə. Yo, öz göz rəngimi sevirəm, yox, xeyr, qətiyyən. Qara gözlər, ürəyimi üzər, qara gözlər, məni izlər. Qara gözlər, könlümü yandırar, qara gözlər, qara gözlər. Qara gözlər. Qara gözlər, mənizlər. Qara gözlər, könlümü yandırar. Qara gözlər, qara gözlər. Bəs nanə ilə mətanətdə sevdiniz? Güclə ümumiyyətlə linza edirik. Sadəcə hansısa bir efirlər üçün, yəni məsələn maskada mən giyinmişdim. Sadəcə efir üçün də yəni dəyişmək nəsə belə bir şey. Amma belə həyatda yox, qətiyyən. Bəs nanə ilə mətanətdə sevdiniz onların yeni göz rənglərini?
Mən ümumiyyətlə bilirəm ki, Mədəniyyət xanım həmişə linz giyirdi də, sevirdi. Ha, yəni, belə linzi taxırdı. Ona görə də, yəni, mən şoka düşmədim. Mən əmin idim ki, ən birinci o eləyəcək. Bilmirəm niyə, əmin idim. Məhz... Nane almalıyım. Nane ilə düşünmürdüm ki, eləyəcəyim. Düşünürdüm, əgər o... Nane mən daha tip universitetini bitiribdi. Mən düşünürdüm, yəni tip universiteti bitirən, yəni medisinadan da, yəni intensiv bilər ki, yəni bu biraz zərərlidir də. Yəni mən düşünmürdüm ki, onu eləyəcək. Ümumiyyətlə nanənin öz dünyası var. Və nanənin nə xoşuma gəlir, heç kimə yəni etad. Nə söz atır, nə bir şey. Məsələn mən cavab verə bilərəm də. Ya da birdən bir oturdum tırıq, nəsə olur da. Amma nanədə mən yəni xalal da bu insan heç vaxt nə cavab verər ki, məsələn, nə bir şey. Yəni öz dünyası necə istəyir, belə istədi, belə elədi. Rəngin gözün rəngini dəyişmək istədi, gözün rəngini dəyişib belə. Bir də absurd suallar bölümü var bizdə. Oy. Absurd suallarda bu əyləncəli sualları tam sizə uyğundur, ona uyğun. Evinizdəki ən qəribə şey nədir? Mən niyə hələ də onu saxlayırsınız? Ən qəribə evimdə ən qəribə məncə şəklim. Sən divarda şəkliniz var. Bilmirəm niyə hamı gələndə deyir ki, bu portret niyədir? Bu portreti mən 2013-dədir, yəni 2012-də hədiyə eləyiblər. Mənə oxşamasa da mən o qədər alışdım ki, yəni bu portret oradadır da. Hamı girib, o, sən deyirəm, hə, sənə oxşamır, deyirəm, neyim? Hə, amma nə bilim, bəyənirəm, həmişə bəyənirdim onu. Həm də bilsin necə, o Eurovision-la bağlıdır və belə bir xatirə kimi qalır. Amma siz əşyaları atmağı sevirsiniz, məncə. Xoşuma gəlmir, hə, hər şey, getdi. Haqqın səhvə kimin evində əşyalar atanda davaya düşmüşsün? Hə, Ranarın evində idi. Yox, Ranarın sadəcə bu 2013-cü il idi. 16 idi ya 15 idi, nəsə. Sadəcə dedi ki, nostrəyim yox, ben depresiyadayım falan, dedi, bu xoşuma gəlmə, xoşuma edirəm, okey, tamam, normal, bir saniyə içində şıq yıxdıq, atırıq. Saat 3 idi ya 2 idi gecə, çıxdıq atbağa belə qoymuşuq, o qədər gülürdük, bu buydu çisetkalarla yıxmışdıq. Və axırı nə oldu məsələn? Heç nə atdıq da. Sonra anası gəlib neyiniyib, məsələ odur, sən demə anasının antikvar əşyalarını nikah çoğmanı götürüb almışsın ki, bu evdə sənə negativ verir deyə hamısını atıb. Mən qadının hələ də nigardan xoşu gəlmir çünki onun əşyalarını. Bir məşhurla bir gün boyunca yer dəyişmək şansın olsaydı, kimi seçərdin və ilk nə eləyərdin? Bir məşhurla... Angelina Jolie, yox, Angelina Jolie yox. Jennifer Lopez da yoxdur, deyə bilmərəm. İstəməzdim dayı, dayı istəməzdim. Hansı məşhurdan? Heç düşünmürdüm ondan bağlı. Kimisə həyatını yaşayayım, yəni bir... Yox, bir günlük, məsələn, kimləsə yerini dəyişdirmək şansım var. Taylor Swift olmaq istəyərdim, məsələn. Yox, heç sən Allah, yox. Yox, gedim. Mənə çox maraqlıdır, məsələn. Bilmirəm, bu insan, yəni maraqlı mahnıları var. Yəni, o qədər qəşən, gözəl xanımlar var səhnədə də, bu necə belə partadır, konkret də, prosto, belə baxırsam. Yəni, niyə, bunun səbəbi nədir, mən də çatmıyım ki, duzu yoxdur mənə görə duzu yoxdur, onun, mən də həqiqətən, çox duzsuz müğənnətdə. Yəni. Yəni, səhnədə oxuyanda mən baxmıram, mənə maraqsızdır. Beyoncé oxuyanda böyük mənuniyyətə baxıram, məsələn, nə bilinə, Jennifer Lopez olsun, Shakira olsun, Rihanna olsun, belə böyük mənuniyyətlərdir. Onlarda o qadın energetikası var da, belə bir necə deyir, cəzibədərdilər, belə hot girls deyə bilərəm. Bu da nə hotdur, nə cəzibədərdir, nə bilim, sədəcə humam. Nə hotdur, nə hotdur. Nə hotdur, nə moddur. Yəni, baxırsan, yəni başa düşə bilmirəm. Də baxıram, onu düşünürəm ki, o, nə bilim, biraz country janrı onlarda sevilir sanki, nəsə yoxsa mən səhv bilirəm. Olsun da, laf belə yoxdur. Çünki axırıncı bir konserti vardı, stadion dolub, hətta stadionun kənarında bir təpə vardı, orada 40 min adam yığışıb ki, Taylor-ı dinləsin. Yəni, niyə də, nə, mən çatmır ki, bu qız necə belə dünyəvi bir ulduz ola bilər. Hətta keçən dəfə sıxlıq yaranmışdı, hansı Fransanın iqtisadiyyatına təsir eləmişdi, nəsə belə bir şeylər var idi. Belə bir bilmirəm, inansa heç başa düşə bilmirəm. Belə baxıram, belə baxıram, qulaq asıram, yəni mağlılar da belə, hə, tanınmış mağlılardır. Bəlkə partladıqları Avropada, Amerikada, nə bilim, bütün dünyada. Amma yəni mənə ən maraqsız, yəni müğənnilərdən biri gəlir. Sənətçi, bəs bu sonuncu olaylarla bağlı, yəqin ki, internetdə xəbərləri oxumusan, Puff Daddy olayları ilə bağlı, sənin düşüncələrin nələrdir? Bilmirəm, heç nə deyə bilmərəm, çünki
yəni hər insanın yəqin öz belə nə bilim, başa düşə bilmirəm nə baş verir orada. Sadəcə yəni görürəm ki, yəni hamıda problem yaranıbdı. Nəbərdə problem yaranıb. Mən eşitmişəm ki, yox, eşitmişəm ki, Beyoncé-nin səhifəsində 4 milyon insan Jay-Z-nin də səhifəsində axırıncı baxanda 912 min adam qalmışdı. Onda da yəni 4 milyon adam izləmədən çıxarıb olanı. Çünki Justin Bieber olayları ilə bağlı, yəni hadisələrlə bağlı demək olar ki, çox böyük bir PR kampaniyası gedir. Həm də ümumi köhnə yam klipinə bilmirəm backstage-inə baxmısan ya yox. Yox. Axırıncı. Orada məlum olub ki, əslində Justin öz başına gələnləri həmin klipdə göstərib və axırda belə bir yer var orada. Boşqabın içərisində şirniyyat. Orada şirniyyat yox olur, boşqabın içərisində Justin uşaqlıq şəkli göstərib. Bilmirəm, heç nə deyə bilmərəm. Çünki bir ara Michael Jackson-la da bağlı nələr eləməmişdir. Sonra dedilər ki, yalan dolan idi. Ona görə də yəni bilmirsən. Hollywood-u heç başa düşə bilmirsən, nə baş verir orada, onların həm show-biznesdə, kinoindustriyədə nə baş verir? Bizim show-biznes maraqlıdır, yoxsa Hollywood-un show-biznesi? O, oralar daha maraqlıdır, olmağa. Yox, bizdə də elə bənzər olaylar baş verir də, kimsə kimsənin işçisini qoruyur, nəsə belə temalar var idi. Son zamanlar mən deyə bilərəm ki, belə bir dalaşmalar yoxdur axı, belə bir söhbətlər falan yoxdur axı. Biraz hamı qorxur sanki, sosial mediyadan səncə məşhurlar qorxur son zamanlar, gələcək şəhərlərdə. Mən düşünürəm ki, hə, qorxurlar, çünki yenə də deyirəm, çox aqresiya yaranır. Əvvəl belə deyildir, oxuyurdular, kimsə nəsə deyirdi falan. İmni, elə bir, ya da başlıq, belə bir başlıq qoyurlar ki, biz insanlar günahkar oldular. Danışırlar ki, qoyurlar da başlığı. Yox, başlığı belə başlığı nə idi? Bu nə başlıqdır? Əslində bu da düz deyil də. Yəni belə edirlər ki, yəni insanların da çoxsu başlıq oxuyurlar, amma yəni heç bir xəbəri oxumadan. Başlayırlar. Nə oldu? Yox, insanlar ümumiyyətlə bizdə öyrəşiblər. Məsələyə həmişə bir tərəfli yanaşsınlar, başlığa baxırlar, ona görə dəyər verirlər. Amma son zamanlar deyə bilərəm ki, bütün dünyada belədir. Girirsən, oxursan kimlənsə bağlı, çox ümumiyyətlə son zamanlar oxursan Jennifer Lopez-nə bağlı necə üstünə gediblər də dəyişir. Jennifer Lopez-in səncə karyerasında nə baş verdi birdən-birə? Sanki hər şey, konsertləri iptal oldu, yəni ləğv edildi, təxirə salındı. Mən ümumiyyətlə onunla bağlı çox xəbərlər oxuyuram da. Mən belə başa düşürəm ki, insan depressiyadadır konkret. Konkret depressiyadadır. Həm də elə bir bu kinolar evliliklə bağlı too much idi deyə bilərəm. Ona görə də mən baxıram ki, yəni insan konkret depressiyadadır. Yadını bilərəm. Həm də o tək olmağı sevmir axı. Həmişə münasibətdədir. Həm xoşbəxtlikdən danışırdı, sevgidən. İndi isə belə bir şey baş verib. Yalnızda bir dəfə bir xəbər çıxmışdı ki, güya siz test elətdirmişsiniz ki, yox, bax, bu başlıqdan var söhbəti. Analiz etdirmişsiniz ki, kim Jennifer Lopez oxşayıram, yoxsa bax, belə bir şey ona görə deyirəm də, belə bir başlıq çıxardılar, insanlar gelib oxumadan başlayırlar nəsə yazmağa da. Yəni, o dərəcədə, yəni... Hə, nəsə, prosta, yox, ona görə eləməmişəm, sadəcə, yəni, zarafat kimi deyirdi, danışırdıq falan, zarafat kimi onu dedim, amma yenə də ciddi qalır. Yox, siz məncə öz genetikanıza görə nəsə belə bir test eləmişdi. Sadəcə maraqlı idi, çünki Eldar vermişdi, hə, soruşmuşdum ondan, maraqlı idi mənə ki, bir şey varmı, qarışıq var, yoxdur. Yoxdur. Mən də konkret heç də çıxmadım. Əsas məsələ yoxdur. Deməli, bu yaxınlarda bir dənə verilişlərin birində Nadir Qafarzadə dedi ki, son zamanlar ümumiyyətlə kişilərə hörmət qalmayıb. Əvvəl kişiləri sayırdılar. İndi daha çox, yəni heç kişi gələndə ayağa duran yoxdur, onu sayan yoxdur. Ümumi sosial, deyir ki, yəni sosial medianın filan təsiri böyükdür bunda. Bu barədə nə düşünürsünüz? Yox, mən düşünürəm, əgər insan özünə hörmət qoyursa, ona hörmətlə yanaşacaqlar da. Sizi ən çox hansı yemək qıcıqlandırır? Yəni, bu yemək niyə var deyirsiniz, sual, belə bir şey var? Mənim niyyətlə yeməklə problem yoxdur. Ona görə də mən hansı yemək, bir dəqiqə, hansı yemək mən sevmirəm, mənə çatmır. Qreçka deyəkən. Ayda, mən də qreçkanı sevmirəm. Niyə var qreçka? Doğrudan, dəhşət. Onu sevmirəm. Çox dərdisiz yeməkdə, yəni. Çox. Bəs ən sevdiyiniz, necə olur ki, bu boyda yiyirsiniz? Hər şey. Bəs necə olur ki, məsəl üçün, bu boyda yiyirsiniz, amma
Heç özün göstərmir bu sizin yo, bu boyda bədən deyil, proporsiyalarınızda. Bu boyda deyil. Bu boyda deyil. Yəni hərdən olur ki, yəni yeyirəm necə deyilə pəhrizi tam edir. Hərdən pəhriz saxlayıram, hərdən saxlamıram pəhrizi. Hərdən çox yeyirəm, hərdən az yeyə bilərəm. Çalışıram, yəni saat 6-dan sonra yemək yemeyim. Çalışıram idmanla məşğul olmağa, amma yəni bu yayı buraxmışdım idmanı. İndi biraz çətindir qayıtmağa, yəni çalışırıq. Türkiyədə dünyasını dəyişmiş məşhurlar və yaxud da ki, hələ də həyatda olan məşhurlar var ki, onlarla bağlı filmlər və seriallar çəkilir. Bəziləri ümumiyyətlə qadağan eləyib ki, mənim haqqımda heç vaxt film çəkilməsin, serial çəkilməsin. Nə vaxtsa istəyərsiniz belə bir şey olsun və yaxud da sənədli film ola bilər, sənədli bədii film ola bilər. Həyatınız haqqında film çəkilməyi istəyərdiniz? Heç vaxt düşünməmişim və mənə deyim ki, ay belə belə maraqlıdır, yox. Heç maraqlı da deyil. Çünki yenə də deyirəm ki, hardasa bir 20-30 il bundan qabaq kimsə öz həyatı ilə bağlı nəsə çəkəndə insanlara böyük bir maraq oyanırdı da və böyük maraqla izləyirdilər falan. İndi isə bütün dünyada belədir ki, kim nəsə bağlı nəsə çəkiləndə daha çox belə bir neqativlik yaranır. Sadəcə deyə bilərəm, Amy Winehouse-la bir kino çəkiblər. Amma o biraz ağır kinodur. Onu baxanda doğrudan da insanın canı dürüdü, ağrıyır baxanda. Mən o filmə baxmamışam, amma bu deməli Marilyn Monroe ilə bağlı Blond filminə baxdım. Yəni həyatımda yəni bilmə baxmısınız Netflix-ə Blond. Ya baxmamışam, Blond amma onun həyatı ilə bağlı çox oxumuşam. Çox travmatik, çox. Onun travmaları çoxdur. Həm də yəni mən düşünürəm onun travmalarına görə çox də həyatını da çox iyrənc göstəriblər orada o müğənnini. Yəni həyatımı nifrət elədim ki, bu filmə niyə baxdım mən? Mənim gözümdə Marilyn Monroe bir mən yəni, onun həyatı ilə bağlı oxumuşdum. Hə, mənim üçün də ikon idi. Onun həyatını oxuyandan sonra biraz belə də qaldım. Çox iyrənc təsvir eləyiblər onu. Yəni bunu bu dərəcə təsvir olması nə dərəcə düzgündür? Yəni pis şəkildə. Bilmirəm ki, yox, düzgün deyildi. Biraz yəni çünki ikonaydı. Niyə yəni aşağılamaq, aşağılamaq? Yəni, çox aşağılanmışdı deyə düşünürəm. Yəqin ki, baxanlar da məndən razı olar. Yəni həqiqətən belə qalmış. Bu sadəcə onun həyatı ilə mən kino izləmədim, sadəcə oxumuşdum onun həyatı ilə bağlı. Yəni belə başa düşmüşəm ki, yəni həyatı da alınmırdı çünki travmaları çox idi uşaqlıqda. Sizcə qadın müğənnilər üçün hansı çətinliklər var şou biznesdə? Mən düşünürəm ki, xanımlar üçün daha rahatdır populyar olmağa. Axı, çox adam şikayət edir. Ay, mən, nə bilim, ildırımlı yollarla gəldim. Ay, nə bilim, savaş oldu. Ayağımın altından xalçanı çəkdilər, yıxıldım. Məni zəhərləmək istədilər. Ən absurd eşitdiyim şey budur müğənnilərdə. Məni zəhərləmək istədilər. Ay, sən kim zəhərləsin? Sən kimin nəyinə lazımsan? Məni toyda zəhərlədilər, nə bilim. Çox absurddur da. Yəni, həqiqətən absurddur. Bəlkə prosto zəhərlənib, prosto bəlkə sadəcə zəhərlənib, amma yəni demək istəmirdi ki, yəni biz çıxırda zəhərlənib, düşünüb ki, deyim ki, zəhərlənilir. Yəni daha belə kriminal, daha belə maraqlı alınır. Bizdə mən düşünmürəm ki, o dərəcədə düşmən ola bilər ki, kimsə öldürsün. Maksimum bizə toy qura bilərlər. Bütöv toy aparan müğənnilər, aparıcıları toydan çıxardırlar. Məsəl üçün, ev yiyəsinə deyir ki, mən özüm aparıram, aparıcıya ehtiyac yoxdur, onda pulunu verirsən mənə. Siz aparıcılıq edəyəmiz. Toy, mən toy edəyəm. Təsəvvür edəyəm, bir an. Ki, bugün aşımız gəlir. Bu gör, cəmal deyir. Aşımız gəlir. Nə? Məncə, yanlış deyər fiyirlər. Məsələn, bir adamla dostluq elədi, sonra onun sizə qarşı naxələf olduğunu görürsünüz. Bu məqamda və yaxud da ki, sizin ona münasibətiniz çox yaxşıdır, amma hiss edirsiniz ki, onun siz verdiyiniz istiliyi o vermir də sizə. O sizin paxıllığınızı çəkir, məsəl üçün. Ya, məsələn, kimlənsə, ya işdə ola bilər, nə bilim, və yaxud da ki, fərqi yoxdur da, uzun zamandır və yaxud da ki, qısa zamanda tanış olmuşsunuz. Siz bu dostluğu davam elətdirirsiniz, yoxsa bir kəsib atırsınız? Yəni, ümumiyyətlə, dostluq sizin üçün nə deməkdir? Ümumiyyətlə, dostluq son zamanlar deyə bilərəm ki, yəni, kruq necədir, kruq belə azalıb. Yaxın, hə, yəni yaxın insan çox azdır məndə, deyə bilərəm. Və dostluqla, məsələn, mən bilsəm ki, mən, yəni rəfiqəmin problemi varsa, məsələn, belə bir problem var bir rəfiqəmdə, indi həyat yoldaşı boşanır ondan, yəni iki uşaqla buraxıb gedib. Hə, yəni onda problemlə bilə varsa, əlbəttə ki, çalışıram ki, üzülməsin, nasrənyası yaxşı olsun. Bu belə çalışırım ki, yəni dəstəkləyim onu, məsələn.
Əgər mən görürəmsə kimsə, yəni istəyir dostluqda, istəyir işdə, yəni problem yarada bilən insanlardan qaçıram ümumiyyətlə. Ümumiyyətlə problem yaradan insanları sevmirəm. Onlardan uzaq dururam maksimal dərəcəsində. Çünki mən sakitçiliyi sevirəm, rahatçılığı sevirəm, öz rahatçılığımı, öz həyatımı sevirəm. Mənim də yaxşı tanıyırsan, məni çox yaxşı bilirsən ki, yəni mənim həyatımda mənim üçün ən önəmli insanlardan biri mənim valideynlərim, uşaqlarımdır. Yəni o belə də yəni mənim həyatım və sakit sadəcə öz həyatımı yaşayıram. İşimi görürəm, gedib işimi görürəm, sakit qayıdıram. Sonra da məsələn rəfiqələr, dostlarım var falan, onlarla vaxtımı keçirdirəm isə. Yəni bir insanla münasibətiniz qırılsa və ondan dərs çıxarsınız və uzaqlaşırsınız. Belə başa düşdüm ki, problemli adamlarla. Avtomatik uzaqlaşırsınız. Ümumiyyətlə problemli insanlardan qaçıram mən ümumiyyətlə. Ümumiyyətlə problemli insanları sevmirəm. Bəs problemli insanlara yardım eləməyi sevirsiniz? Problemli insanlara yardım edə bilərəm. Yardım edə bilərəm. Əgər görəmsə insan yəni özünü pis hiss edir, yəni problemləri var, kömək lazımdırsa kömək eləyə bilərəm. Amma yenə də baxır ki mənə. Adamına görə dəyişir münasibət. Deməli belə bir fikir var ki, qadının geyim tərzi onun xarakterinin aynasıdır, güzgüsüdür. Xarakterini göstərir. Bu fikirlə razısınız yoxsa yox? Yox, qətiyyən, yox. Bir klipdə belə geyindik, bir klipdə belə deməli xasiyyət burada belədir, orada belədir. Yəni yox. Kim deyib bunu? Yenə ki mən səs satmışam deyəsən. Yox, kimsə deməyib, ümumi bir deyimdir. Ona görə mən soruşdum. Deməli, indiki belə zamanədir ki, yəni kim necə istəyir geyinir, fərqli-fərqli. Qabaq yadımdadır, məsələn, yenə deyirəm, yarısı 20 il bundan qabaq hamı eyni şeylər geyinirdi, da hamı qara geyinirdi. Yəni stil belə idi, trapetsi sadəcə trapetsi geyirdilər, nə bilim, topiklər sadəcə topik. İndi hamı fərqli-fərqli, kim istəyir 90-cı illərdə kim geyinir, yəni belə bir stildə geyinir, retro stilində geyinir, kim necə istəyir geyinir. Yəni əslində, indiki zamanda mənim çox xoşuma gəlir ki, kim nə istəyir geyinir, amma xasiyyətlə bağlı onu bağlamağa ki, yəni, yox, düşünürəm ki, yox. Bəs sizin üçün rahatlıq önəmlidir, yoxsa görüntü? Mən özümü rahat, əgər xoşuma gəlirsə, necə görünürəm, onda rahatım. Mən ancaq görüntüyə işləyirəm. Bilirəm, onu bilirik, bizdə ümumiyyətlə görüntüyə. Mən narahat ola bilərəm, amma mənim görüntüm yaxşı olsun. Fata model kimi də işləyirsən hərdən, yox həmişə. Yəni, sən həmişə görür ki, şəkillər, videoları, əslində mən olum, yəni videoları çəkməliyəm, şəkilləri çəkməliyəm, tezcə çıxartmalıyam, baxıram, Pərviz partladır öz səhifəsində, belə, əl belə getdi, nə bilim belə falan. Influencer, blogger, jurnalist, menedjer, hamısı bir yerdə. Hamısı bir yerdə. Heç nə, belə, podcastçı. Podcastımız bitdi. Podcastımız təşəkkür bitdi. Edirəm. Doğrudan da təşəkkür edirsən, çünki sən sualları, çox sualları cavablandırmadın. Mən müqayisə edirəm. Digər, nisbətən. Nisbətən məndə daha okay. Çox danışdınız. Yaxşıdır, maraqlıdır. Çalışdım. Bəli, çalışdınız, danışdınız. Çarpışım. İndi bitiririk. Bugün Zoom Studio'dan sizi salamladıq. Sizinlə söhbətlərimizi bölüşdük. Gələn həftə görüşərik. Hələlik.